əgər bir ailədə övladın sağlamlığında bir problem varsa, demək ki, o ailə yarıdır. O ailənin, belə deyim də, arzuları yarıdır. O ailə özünü heç cür toparlaya bilmir. Amma nə yaxşı ki, uşaq inkişaf mərkəzi kimi mərkəzlər var. Doğru düzgün müalicə edirlər. Doğru düzgün yol göstərirlər. Biraz öncə Yelena xanım çox gözəl söylədi ki, o mərkəzdə, uşaq inkişaf mərkəzində psixoloqlar təkcə xəstəlikdən əziyyət çəkən uşaqlarla məşğul olmurlar. Eyni zamanda uşaqların valideynləri ilə məşğul olurlar. Çünki birinci növbədə valideyn özünü normal, sağlam hiss etməlidir. O xəstəliyin ondan sonra üstünə getmək olur. Düzdürmü? Düz deyirəm, yoxsa yox? Düzdür. Mən çox istəyirəm ki, bizim Özbəkistandan gələn qonaqlarımız var. Xoş gəlmisiniz. Biz Azərbaycan gəldik şu farzantımızı, sağlığını topuş üçün. Şu bir David doğulucu nəməsini biz internetdə gördü. İnternetdə sizi nəmələr izi görüldü, rolikləri izi. Bizim roliklərimizi... Oğlunuzdur. Oğlumuzdur, göpürə. Oğlunuzla bərabər Bakıya gəlmişsiniz. Neçə gündür gəlmişsiniz Bakıya? Şəhədə hazır bir yarım ay oldu türgənimiz gə. Bir yarım ay. Bir ay yarımdır Bakıdasınız. Bakıdamız. Bir ay yarımdır Bakıdasınız. Uşağım neçə yaşı var? İki yarım yaş. İki yaş yarım uşaq. İki yarım yaş yarım. Bir-birimizi çox gözəl anlayırıq. Uşaq da iki yaş yarımlıqdır. Ay yarımdır müalicə alırsınız. Uşaq da demək autizmdir, düzdür. Autizm bütün əlamətlərini daşıyırdı uşaq özündə. Bəli, əsas göz kontaktı yox idi. Uşaq öz həyatında yaşayıb, heç kimi yaxın görməyib nə var idi yanında. Öz fikrində yaşayıb. Yəni, uşaq sanki bizim yanımızda, amma sanki bizim yanımızda deyil. Bəli, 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 bəli. Bu valideyn üçün doğrudan da bir dəhşətdir. Aha. Göz kontaktı da olmayıb uşaq da yəqin ki. Bəli, bəli, göz kontaktı yoxdur. Uşaq çox pasivni uşaq idi. Pasiv, sakit. Pasiv, sakit. Bəli, bir şariki, məcki götürürdü, ancaq onun məşğul olurdu. Heç nəyə yanındakı maraqlanmadı. Ətrafa heç nəyə reaksiya vermirdi. Здравствуйте, я отец Мухаммед Али. Мухаммед Али. Мухаммед Али. Мухаммед Али. Мухаммед Али. Да. Буйру. Мы пришли с мамой из Узбекистана на этот оздоровительный центр. Мы замечали, что у сына в первом году жизни он никак не реагирует на зовы, на окружающую среду и относительно питается только смесью, и никаких домашних питаний не было у него. И просто не хотел. Не хотел? Да. Мы все, что пробовали, встречались с специалистами, психологами и невропатологами тоже. И терапевтами, абитерапевты. Ничем не могли помочь? Ну, как-то помогли, но очень незначительном количестве. Это нам не устраивает. Уже, по-моему, год мы были абитерапевта, но реакции не было никаких. Мало было. Minutuçku, pəjalısta, minutuçku, izviniyəyiz. Əziz tamaşaçılarımız, Özbəkistandan gələn bizim valideynimiz, görürsünüz ki, uşaqlarının 2 yaş yarımdır uşaq və söylüyür ki, uşaqda apardığımız o müalicələr, digər deyək ki, uşaq inkişaf mərkəzinə gəlməzdən öncə, çünki onlar Özbəkistanda bir çox mərkəzlərə gediblər, psixologlara müraciət ediblər, bu sahənin mütəxəssislərinə müraciət ediblər, amma heç bir effekt almayıblar. Autizm əlaməti olan uşaqların bir problemi də var, baxın, o problemdən ata danışdı. Uşaqlarda qıda ilə bağlı problem olur. Baxın, uşaq bircə smes, smes nədir Azərbaycan dilində? Uşaq yeməyi. Təkcə qarışıq uşaq yeməyindən istifadə edilmiş, başqa evdəki yeməklərin heç birisindən uşaq yemirmiş. Bax, bu da autizmin əsas problemlərindən biridir ki, uşağa meyvə vermək istəyirsən, yemir, nə bilim, ət vermək istəyirsən, balıq vermək istəyirsən, toyuq vermək istəyirsən, evdə nə bişirirsən, uşaq ağzına yaxın gətirmir o yeməyi. Bax, valideynlərin problemi buradan başlayıb. Продолжайте, пожалуйста. Ну, особенно бабушка исследовала, изучала и наткнулась на видеоролик, который в этом центре, Бирдеви центре, выздоравливается ребенка, как она хорошо чувствует себя. Ну, после этого мы долго обсуждали и пришли по месяц назад. За этот период
улучшение очень хорошее, мы очень довольны. Слава Богу. Он сейчас питается обычной едой, вот, слава Богу, и обращает внимание на окружающую среду, иногда на зов отвечает, зрительный контакт уже понемножку выявляется. И еще он, как сказать, обращает внимание на предметы, играет с друзьями, ну, ребенком. С игрушками играет? Да, играет с игрушками. И цветы различает понемножку.